Salam izleyiciler, hoş gördük sizleri. Bir çok maraqlı video roliklerle sizi salamlayıram. Demek bu video roliklere baksanız məlumatlı olacaksınız ki, Hyundai Matrix'de, ümumi götürəndə Hyundai'larda, yəni Zaslonka, Farsonka yudurduqda məcburdur ki, bunu da etmək lazımdır. Bu nədir? Bu haqda danışacağım. Sonra benzin bakta olan benzin filtrini, konkret Hyundai Matrix'lere hansı benzin filtri gedir? Yani bir an özüm de alanda, yani bildiğiniz gibi ehtiyat hisselerinde soruşurlar. Yani bir neçə benzin filtri təqdim edirlər. Yani Hyundai Matrix 1.6 benzin avtomat karotkalarda konkret hansı benzin filtri gedir? Onu göstereceğim size. Deməli, bildiğiniz gibi bir benzin nasos, benzin filtr salonda, arxa oturacaqda, ortada yerləşir. İndi gördüğünüz kimi onun sökülməsini izləyirsiniz. Ve sizlere göstereceğim ki, yani necə sökürük, daha doğrusu sökməyə, yani mütəxəssis tərəfdən edilsə daha məsləhətdir. Yani təhlükəsizliyimizi qorumaq məqsədilə. Ancaq daha dəqiq biləcəksiniz ki, zaslonka, farsonka yudurduqda mütləqdir ki, yani mütləqdir ki, benzin filtrində dəyişəsiz, orada benzin setka var ki, görürsünüz, o setka mütləq yuyulmalıdır, xüsusi məhlullarda və farsunkaların da necə yuyulmasını indi bəzilərimiz bilirik, onu da göstərəcəm ətraflı. Buyurun, sizə xoş izləmələr, yani diqqətlə sona kimi izləyin ki, məlumatlı olun ki, Hyundai Matrix'lərdə hansı filtr, benzin filtri gedir və zaslonkaların yuyulmasını canlı olarak müşahidə edin. Bəli, ümumiyyətlə, əziz izləyicilər, zaslonka məsləhət görüldü ki, mütəxəssislər tərəfindən avtomobilin üzərində yulsun. Yəni, bildiyiniz kimi digər markalarda sökülür, yulur, amma Hyundai Matrix'lərdə məsləhət görmədi mütəxəssislər ustalar ki, avtomobilin üzərində yulsa məsləhətdir. Onu da vurgulayayım ki, məsələn, belə markalarda var ki, məsələn, Nissan Saniye və ya digər markalarda zaslonkaya ümumiyyətlə müdaxilə etmək mütəxəssislər məsləhət görmürlər. Yəni, onun adaptasiyası hətta rəsmi dillərində də çox çətindir. Ona görə məsləhət deyil. Biz Nissan Saniye sizlərə digər rolikimizdə göstərmişik. Yəni, benzin nasosunun dəyişilməyini. İndi görürsünüz, setkanı xüsusi məhlulda yoruq, təmizləyirik. Yəni görürsünüz çox qaradır, müşahidə edirsiniz. Yəni rəngi təmiz dəyişiləcək. Farsunkalar yəni tələsmədən aparat tərəfindən xüsusi məhlulda yoğulur. Zetkamız da baxaq indi müşahidə edərsiniz. Görün necə rəngini dəyişəcək ağaracaq. Bəli, belə. Bir də injektor sistemini əziz izləyicilər təkrar vurğulayıram. Yəni bunu mütəxəssislərlə də məsləhətləşə bilərsiniz. Yəni məsləhətdir ki, zaslonka, farsonka, injektor sistemi yuyuldusa hökmən benzin filtri dəyişilsin və setka xüsusi məhlullarda gördüyünüz kimi təmizlənsin. Ki, yəni bir neçə gündən sonra təkrar zaslonka, farsonka pis vəziyyətə düşməsin. Belə, izlədiyiniz kimi görürsünüz məhlul çox demək olar təmiz rəngini dəyişib, setka tam ağarır. Bəli, onu da deyim ki, əziz izləyicilər, bir sürücü kimi, yəni avtomobildə indi video roliki yerləşdirdiyim tarixdən haradasa 2 gün əvvəl etmişik bu prosesləri. Bəli, avtomobilin sürət yığmağında inanılmaz dəyişiklik olubdur. Yəni, mən bu dərəcədə gözləmirdim ki, əziz izləyicilər, yəni bu fərq edər. Çox sürətli, çox normal yığır. Bir də ki, 92, ümumiyyətlə 92 benzini işlədən sürücülərimiz injektor sisteminin yuyulmasını vaxtı-vaxtında etməlidirlər ki, yəni zaslonka, farsonkanı, yəni avtomobilimiz normal sürət yıxsın, normal işləsin. Avtomobilin benzin sərfiyyatının da azalmasını özünüz şəxsən müşahidə edəcəksiniz.
Kanalıma abone olan bütün izleyicilerimize de ayrı-ayrılıkta teşekkürümü ve minnettarımı bildiririm. Sizlerin sayesinde 1800 abone sayını keçdik. İnşallah daha da ilerilere gidelim. Abone olmayanlara da minnettarımı bildiririm. İnşallah bu video rolikimi beğenirler. Onlar da abone olarlar. Ve like etseniz de beni şad etmiş olarsınız. İnşallah belə maraqlı video roliklerimi de mən də bu məsuliyyəti dərk edərək belə maraqlı, maarifləndirici video roliklerimi artıracağımı sizlərə söz verirəm. Bəli, indi hal-hazırda benzin filtrini, benzin nasosu, setkanı tam yığmışıq. İndi müşahidə etdiyiniz kimi benzin nasos, benzin filtr, matrixlərdə, setka hamısı bir yerdədir. Bəli, indi mən köhnə benzin filtrini sizə göstərirəm. Əziz izləyicilər, deməli bu formadadır. Orijinalı 45 AZN-di. Məsələn, mən Stuttgart'dan aldım 45 AZN-ə. 30 AZN-ə də olur, əziz izləyicilər. O məsləhət deyil. Ustalar da deyir ki, yəni 30 AZN olan yəni benzin filtrləri yaxşı olmur. Mən 45 AZN-i seçdim. Hyundai'nin öz orijinal Hyundai matrixlərin filtridir. Onu da bildiğiniz kimi 2 ildən bir, 3 ildən bir dəyişir isə nəyə görə 15 AZN fərqlə orijinalı qoymayaq. 45 AZN-ə götürdük. Yəni bizim bu video rolikdə əgər sizin də avtomobiliniz Hyundai Matrix 1.6 benzin avtomat qalıbdadırsə bizim hələ bir video rolikdə həmin filtri göstərərək əldə edə bilərsiniz. Mən şəxsən çətinlik çəkdim, söhtürəndən sonra aldım. Bu da bizim farsunkalar tam yoluqdur. Onlar da tam demək olar hazırdır. İndi yerləşdiririk avtomobilimizin üzərinə. Onu da nəzərinizdə çatdırmaq istəyirəm ki, əziz izləyicilərimiz həm özümüzün, həm də avtomobilimizin təhlükəsizliyini nəzərə alaraq bunu xüsusi, bu prosesi xüsusi mütəxəssislər tərəfindən etdirin ki, ustalar tərəfindən edilməyə məsləhətdir ki, yəni ən azından bu prosesi bir neçə dəfə etmiş mütəxəssislər tərəfindən edilməlidir ki, həm təkər vurulduğun kimi avtomobilimizin, həm də özümüzün təhlükəsizliyini nəzərə alaraq. İzlədiyiniz üçün hər bir izləyicimə təşəkkürümü bildirirəm. Bu qədər. Yenə deyirəm, yəni video rolikimi beğənsəniz, like etməyi unutmayın. Minnətdarım.